Arkayla. Erməni əsgəri əz tamaşasılar bax. Bax belə. Lider əsgərin kamerası bu həftə dırnaqarası nizam intizamlı Ermənistan ordusunun əsgərlərini lent aldı. Əgər bunu ordu demək mümkünsə. Siz tamaşaçılar bu kadrları gördükdən sonra çox da dərindən onları analiz etməyə ehtiyac olmayacaq. Baxın, bu erməni ordusunun əsgərləridir. Ümumiyyətlə əsgər dedikdə, bütün dünyada qəbul olunmuş, bir-birindən fərqli olsa da, ciddi intizama söykənən nizamnamələrə uyğun şəkildə, müəyyən müddət ərzində xidməti borcunu verən şəxsdən söhbət gedir. Bura günün nizam qaydalarından, döyüş hazırlığından tutmuş, hərbi qulluqçuların geyim formalarına qədər daxildir. İlk baxışda bunu sadə bir detal kimi qəbul etsəniz də, amma bu faktların arxasında böyük nizam intizamsızlıq durur. Əfsuslar olsun ki, gecə kameranın görmə qabiliyyəti məhdud olduğundan, 30-40 metr aralda yerləşmiş düşmən mövqeylərindən sərxoş erməni əskər və zabitlərinin mahnı oxuyub hayküç salmalarını lentə ala bilmədik. Amma bu kadrlarda tamaşaçılara az şey demir. 1. Əskər ona həvalə olunmuş postu öz başına tərk edə bilməz. 2. Spirtli içki qəbul edə bilməz. 3. Əskərin nizam intizam göstəricilərindən biri sayılan, bəlkə də ən əsası olan geyim formasına əməl olunması. 4. Təminatın çox aşağı səviyyədə olması, kimi mülki geyimdə, kimi artıq sıradan çıxmış əskər geyimlərində. 5. Atəşkəsin daim ermənilər tərəfindən pozulmasını sübut edən faktlar. Artıq kəmər yoxdur, sizin artıq yazırdılar. Kəmərləri də yoxdur. Deməli, o boyda ərazidə bir dənə də olsun, Yəni, komandir çıxıb demir ki, zabit demir ki, bu nə üst başlıyor, bu nə filanlı. Bizim əskərlər, əz tamaşaçılar, bax belədir, bir dənə xahiş edirəm, Vüsal, bir dənə çək bizim əskərləri. İnanın ki, bu bizim əskər belədir bu posta. İndi müqayisə üçün sizə göstərir, bu onların əskərləri. Nizam, intizamla danışmaq olar. Pivə içir, sok içir, nə yer? Nə qədər öz başınalıq var. Burada mənim diqqətimi bir dənə məqam da çəkdi, əz tamaşaçılar. Komandanlığın heç bir göstərişi olmadan, yəni əskərlərimiz, görürsünüz ki, atəş açmırlar. Hətta bizim üçün də şərait yarandı ki, biz onları çəkə bildik. Ya bu bir daha onu sübut edir ki, atəşkəsi daim erməni tərəf pozur. Əgər atmaq lazım olsaydı, bizim oğullarımız durub burada, qartal kimi oğullarımız. Bu kadrlara baxarkən, siz tamaşaçıların diqqətini daha bir məqama çəkmək istərdim. Düşmən əskəri öz döyüş mövqeyində deyil, açıqlıqda 30-40 metr məsafədə sərbəst və saymazyana şəkildə hərəkət edir. Sözsüz ki, o həyatı üçün təhlükə hiss etsəydi, öz döyüş mövqeyindən başını belə yuxarı qaldırmazdı. Aydın məsələdir ki, bu da bir günün vərdişi deyil. Uzun illər biz tərəfdən qazandıqları dırnaqarası etibardan irəli gəlir. Əgər nəzərə alsaq ki, hal-hazırda bütün dünyanın nəzəri, günü-gündən inkişaf edən iqtisadi göstəricilərinə görə birincilərdən sayılan Azərbaycan Respublikasındadır və informasiya savaşında kifayət qədər uğurlar qazanmışdı, onda indiki vəziyyətdə hərbiçilərimizin təktük erməni vurub düşməni atəş açması bir o qədər də uğurlu addım deyil. Gözündə qara eynək olan erməni hərbiçisinə diqqət yetirin. Aydın məsələdir ki, biz onları gördüyümüz kimi onlar da bizi görürdülər. Hətta həyatsızcasına dostluq salamı da göndərməyi unutmadılar. Erməni əskəri əz tamaşasılar, bax. Bax belə. Salam aleykum, salam aleykum. Onu da qeyd edim ki, salam Allahın adı olsa da, belə salamlara görə millətimiz bir əsrdə 4 dəfə əziyyət çəkib. Mətləbdən uzaqlaşmayım. Posta duran erməni əskəri gəlişimizi öz komandirlərinə dərhal məlumat verdi. Özünü Remboya oxşadan erməni zabiti yadından çıxmışdı ki, o çəkiliş meydanında yox, Ermənistan ordusunda xidmət edir. Çox güman ki, bu kadrlara düşmən də baxır. Yəqin ki, bu heç də onların xoşuna gəlməyəcək. Ona görə qanında Azərbaycanlı qanı axan həmkarlarıma, mətbuat nümayəndələrinə, Azərbaycan vətəndaşlarına üzümü tutub demək istəyirəm ki, ordumuzdakı çatışmamazlıqları efirə yox, istintaq orqanlarına təhvil versinlər. Çünki ən azı düşmən də bizə baxır.